harınlayıb öynə yeməyində 1 milyonluq ayı yeyən, meşəyə dincəlməyə getdikdə samavarı avtomobildəki dollar bağlamaları ilə qaynadan nazir övladlarının, kamazlarla pulları Gürcüstandan geri qaytarılan siyasətçilərin görməmişliyinin əsiri olmuşuz. Bilirəm, ölkə deyil, sanki dərəbəyxanadır. Birisi 1 milyona səfir göndərilir, birisi 500 min rüşvətlə deputat təyin edildiyini məmləkət məhkəmədə etiraf edir, bir başqası çaxır alverinə girişən universitet rektorluğunu icra edir və parlamentdə əyləşdirilir. Bu tip siyasi xədimləri siyasi xadim kimi xalqa sırmaqdadır yat beyni. Cəhənnəm bomboş, bütün şeytanlar bu ölkələri sanki.